Salam, hörmətli televiziya tamaşaçıları, hər vaxtınız xeyir olsun. Efirdə DTV aktualdır. Bugünkü efirimizin qonağını böyük məmnuniyyətlə sizə təqdim edirəm. Qonağımız Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının üzvü, siyasi elmlər doktoru Professor Elman Məllim Nəsirovdur. Elman Məllim, xoş gördük sizi. Xoş gördük, hər vaxtınız xeyir olsun. Dəvətə görə təşəkkür edirəm. Novruz bayramınız mübarək olsun. Sağ olun, mən də təbrik edirəm bayramınızı. Dünya televiziyasına hoş gelmişsiniz. Sağ olun. Ve bir daha size teşekkür ederim ki bizim için vaxt ayırdınız ve bugünkü efirimizde iştirak edirsiniz. Teşekkür ederim, sağ olun. İcazenizle söhbətimizə başlayaq. Elman Məlim, Amerika Birleşmiş Ştatlarının Prezidenti Joe Biden, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə Novruz Bayramı münasibətilə təbrik məktubu göndərib. Məktubda deyilir, sizə və Azərbaycan xalqına sevincli və firavan Novruz Bayramı arzu edirəm. Bu yenilənmə çağı bizim əməkdaşlığımızın və sülhə sadiqliyimizin bir daha vurğulanması üçün fürsətdir. Bu fikirlər Joe Biden'a aiddir. Buyurun. Əvvəla ondan başlayayım ki, söhbət dünyanın fövqəli dövləti olan Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden'in Azərbaycan prezidenti Cənab İlham Əliyevə təbrik məktubundan gedir. Və mətindən də göründüyü kimi söhbət Novruz bayramı ərəfəsində olur və Novruz bayramı münasibəti ilə Azərbaycan prezidenti təbrik edilir və siz indi o cümləni oxudunuz, ilk cümləni. Orada qeyd olunur ki, əməkdaşlığa və aramızdakı o sülhə sadiqliyimizi bir daha nümayiş olunur. Bir daha, yəni bu imkandan və fürsətdən istifadə edilib Azərbaycan prezidentindən bu fikirlər səsləndirilir. Yəni, Birləşmiş Ştatların yeni prezidenti Joseph Biden onun fərqindədir ki, Birləşmiş Ştatlar və Azərbaycan strateji tərəfdaş dövlətlərdir. Fundamental məsələlərdə bizim mövqələrimiz üst-üstə düşür. Və xüsusilə də biz qlobal təhdid mənbələrinə qarşı mübarizədə, asimetrik təhdid mənbələrinə mübarizə prosesində, biraz da açıq desək, beynəlxalq terrorizmə qarşı mübarizə prosesində biz birgə fəaliyyət göstəririk, biz əməkdaşlıq eləyirik, biz strateji tərəfdaşıq. Və bu tərəfdaşlığı əvvəlki prezidentlər və Donald Trump da davam etdirib və sadiqli nümayiş etdirib. İndi yeni prezident Joe Biden bu ilin yanvarın 20-sindən prezidentliyə başlayıb və yeni prezidentin bəs Azərbaycana münasibətdə davranışı görəsən necə olacaq? O Azərbaycan kimi strateji əhəmiyyətli regionda deməli, ölkəmizlə hansı münasibətləri quru və inkişaf etdirməkdə maraqlı olacaq? İlk cümlədən əməkdaşlığa sadiqlik, sülh prosesində sadiqlikdən bəhs olunur. Fikir verirsiniz, bu çox əhəmiyyətli məqamdır. Və eyni zamanda növbəti cümlələrə baxın. Birləşmiş Ştatların prezidenti öz Azərbaycanlı həmkarı Cənab İlham Əliyevə məktubunda qeyd edir, təbrik məktubunda qeyd edir ki, deməli, söhbət onun daha doğrusu administrasiyası, onun rəhbərliyi etdiyi administrasiya Azərbaycanla təhlükəsizlik məsələlərindəki narahatlıq doğuran məqamlar var. Və eyni zamanda qeyd olunur ki, regiondakı barışıq məsələlərinə bugün böyük ehtiyac var və bu prosesdə sizin səylərinizi dəstəkləyirik. Yəni, bu deməkdir ki, bu günləri regionda təhlükəsizlik məsələləri Birləşmiş Ştatları çox narahat edir. Və bəli, vətən müharibəsində Azərbaycan dövləti Ali Baş Komandanımızın rəhbərliyi altında tarixi zəfərə imza atıb. Joe Biden bundan xəbərdardır və çox gözəl proseslərin içindədir. Nələr baş verdiyini çox gözəl dərk edir. Həm də həmsər də dövlətin bir rəhbəri kimi o məktubunda da qeyd olunub. Ancaq məsələ ondadır ki, bəs onda təhlükəsizlik məsələləri ilə bağlı narahatlıq ifadəsi nədən qaynaqlanır? Yazır ki, təhlükəsizlik məsələləri ilə bağlı narahatlıqları o bölüşür, onlardan xəbərdazdır. Yəni, bu deməkdir ki, bəli, müharibə bitib, Azərbaycan ordusu tarixi zəfərə imza atıb, amma yenə də sülh prosesində müəyyən təhdidlər, təhlükələr var. Deməli, Joe Biden və onun komandası çox gözəl bilir ki, Ermənistan tərəfi, eyni zamanda Ermənistandakı revanşist qüvvələr, regionda yeni formalaşmağa başlayan kövrək bu təhlükəsizlik prosesinə təhdidlər yaradırlar, təhlükələr yaradırlar. Bundan narahatdır. Bu narahatlığı dilinə gətirir və eyni zamanda regional barışıq məsələlərində
Azərbaycanla birgə çalışacağına və birgə səylər göstərəcəyinə əminliyini ifadə edir, öz mövqeyini ifadə edir. Yəni, regionda regional barışığın əldə edilməsi Birləşmiş Ştatlar olduqca vacib məsələdir. Çünki, bilirsiniz, Birləşmiş Ştatların prezidentinin Azərbaycan prezidentinə ünvanladığı təbrik məktubunun mətni hazırlanarkən orada hər cümlənin öz mənası var. Orada heç bir artıq cümlə yoxdur. Hər bir cümlə öz mənası və çəkisi etibarilə qiymətlidir. Və qeyd olunanda ki, regional barışıq məsələlərində, onun həlli istiqamətində Azərbaycanla birgə çalışacaqlar. Yəni, bu deməkdir ki, Joe Biden çox gözəl dərk edir ki, Azərbaycan prezidenti regional barışıq əldə edilməsi üçün çox ciddi səylər göstərir. Bu səylər nədən ibarətdir? Ölkəmizin prezidenti dəfələrlə qeyd edib ki, alt tərəfli əməkdaşlıq formatının yaranmasını istəyirik. Biz ki, Azərbaycan, Gürcüstan, Türkiyə, İran, Rusiya əməkdaşlığı mövcuddur. Bizim bu qonşu ölkələrlə münasibətlərimiz ən yüksək səviyyədədir. Ancaq o 5 tərəfli münasibətlərdir. Biz 6 tərəfli münasibətlər istəyirik. Bu münasibətlərin bir tərəfi kimi Ermənistan da olmasında maraqlıyıq. Amma bir şərtlə onlar deməli konstruktiv bir siyasət həyata keçirəcəklər. İddialarını kənara qoyacaqlar. Sülhə, əməkdaşlığa xidmət edən bir mövqe ilə çıxış eləyəcəklər. Bu məqamlar olduqca vacib məsələlərdir. Eyni zamanda bilirsiniz ki, münaqişə hərbi fazası bitib. İndi artıq sülh prosesi getməkdədir və cənab İlham Əliyev ölkəmizin prezidentinə Birləşmiş Ştatlar prezidentinin məktubunda qeyd olunur ki, artıq sülh prosesində, siyasi tənzimləmə prosesində bu prosesdə uğurların əldə edilməsinə Birləşmiş Ştatlar dəstək verəcək, öz köməyini əsirgəməyəcək. Eyni zamanda mətnindən tanışlıq prosesində biz daha əmin olursan ki, Azərbaycan dövlətinin deməli iqtisadiyyatın şaxələndirilməsi siyasəti Birləşmiş Ştatlarda çox maraqla izlənilir və görürlər ki, Azərbaycan zəngin neft ölkəsidir, Azərbaycan zəngin qaz ölkəsidir, amma bununla kifayətlənmir. Bu, strateji əhəmiyyətli məhsulların asıllığı aradan qaldırılması istiqamətində addımlar atır. İqtisadiyyatın şaxələndirilməsi siyasəti buna deyirlər. Təsəvvür edin ki, bizim iqtisadi siyasətimizin mərkəzi elementlərindən biri iqtisadiyyatın şaxələndirilməsidir. Bunu Birləşmiş Ştatların prezidenti görür, qiymətləndirir və təbrik məktubunda xüsusi vurğulayır. Və eyni zamanda Xəzər dənizində enerji imkanlarının inkişafı ilə bağlı səylərinizi dəstəkləyirik ifadəsi var. Xəzər regionunda, Xəzər dənizində enerji imkanlarının inkişafı. Azərbaycan bilirsiniz ki, Avropa üçün yeni alternativ enerji mənbəyidir. Azərbaycan üçün enerji təhlükəsizliyi deyiləndə bu ilk növbədə enerji marşrutlarının şaxələndirilməsi siyasəti deməkdir. Avropa üçün enerji təhlükəsizliyi deyiləndə bu ilk növbədə enerji mənbələrinin şaxələndirilməsidir. Avropa İttifaqı çalışır ki, bir mənbədən asılı olmasın, çoxsaylı mənbələr olsun və onlardan öz neftə və qazı olan tələbatını ödəsin. Bu baxımdan Azərbaycan Avropa üçün yeni alternativ enerji mənbəyidir. Amma bizim istəyimiz nədir? Bizim istəyimiz odur ki, biz bir istiqamətdə enerji ötürməyək, biz çox bir neçə istiqamət üzrə enerji marşrutlarımızı həyata keçirək. Bu baxımdan Avropa bizim üçün yeni, böyük bir bazardır və bu bazarda təmsil olunmaq bizim üçün çox həyati əhəmiyyətli məsələdir və artıq ilin sonunda TAP layihəsi də işə düşdü, Cənub Qaz Dəhlizi siyasəti reallaşmaqdadır və bütün bunların hamısını görən Birləşmiş Ştatların prezidenti səviyyəsində Azərbaycan prezidenti ünvanlanmış məktubda bu məqam xüsusi vurğulanır. Yəni, Xəzər dənizinin imkanlarının istifadə edilməsi və bu prosesdə Birləşmiş Ştatlar bizim səylərimizi dəstəkləyir. Bunlar heç şübhəsiz ki, çox əlamətlər məsələlərdir və xüsusilə də əməkdaşlıq üçün yeni imkanları nəzərdən keçirmək. Bu nə deməkdir? Yəni, bu deməkdir ki, Azərbaycan ilə Birləşmiş Ştatlar arasında münasibətlər strateji xarakter kəsb edir və bizim xeyli nailiyyətlərimiz var. Bu, enerji təhlükəsizliyi məsələlərindədir, bu, insan hüquqlarının müdafiəsi sayəsindədir, demokratiyanın inkişafı sayəsindədir, eyni zamanda beynəlxalq sülhə və təhlükəsizlik tövbə baxımındandır. Beynəlxalq terrorizmə qarşı mübarizədə biz avanqard ölkələrdən biriyik. İraqda Birləşmiş Ştatların yanında olmuşuq beynəlxalq terrorizmə qarşı mübarizə prosesində. Bugün də Afqanistanda biz varıq, sülhə təhlükəsizliyə xidmət edirik. Bunları Birləşmiş Ştatlar görür, qiymətləndirir. Amma cümləyə baxın, deyir ki, biz Azərbaycan ilə iqtisadi əməkdaşlıq üçün yeni imkanları nəzərdən keçirdik. Əvvəlki cümləsində Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi siyasətini dəstəkləyir.
fikir verirsiniz. Ve bunu yüksek kıymetlendirirler. Ama bir yandan da iqtisadi əməkdaşlığın yeni imkanları. Deməli, Azərbaycan iqtisadi potensialına yüksək qiymət verirlər. Azərbaycanın iqtisadi imkanlarına yüksək qiymət verirlər. Və Azərbaycanın təkcə enerji ölkəsi kimi deyil, əməkdaşlığın yeni imkanları deyiləndə digər sahələrdə də əməkdaşlığı üçün yeni deməli, o məqamların, yeni imkanlarının araşdırılması, tapılması, bunun tətbiq edilməsi, həyatda təsdiqi kimi məsələləri önə çəkirlər. Bu çox əhəmiyyətli fikirlərdir və hesab edirəm ki, dünyanın ən nəhəng dövlətinin, fövqəli dövlətinin təsəvvür edin ki, ümumi daxili məhsulu təxminən 17-18 trilyon dollar gəlib çatan, hərbi büdcəsi 750 milyarddan çox olan dünyanın bir dövlətinin rəhbəri, o dövləti ki, onun dünyanın istənilən nöqtəsində ümumi və strateji maraqları cəmlənib, o ölkəsi ki, dünyada 760-dan çox hərbi bazası və hərbi obyekti var, belə bir nəhəng dövlət. O ölkə ki, onun dünyanın elə bir nöqtəsi yoxdur ki, orada maraqlar cəmlənməsin. Sadəcə maraqlar var, ümumi maraqlar var, həyata əhəmiyyətli maraqlar. Və bu məktubun diqqətlə təhlil etdikdə bu qənaətə gəlmək olur ki, Azərbaycana çox böyük diqqət var, çox böyük potensialına qiymət var. Və eyni zamanda Azərbaycan prezidentinə xitabən söylənilir ki, sizinlə əməkdaşlığın yeni imkanların araşdırılmasında biz maraqlıyıq və bunu həyata keçirmək istəyirik. Bu həm də Azərbaycan dövlətinin iqtisadi gücünə, iqtisadi potensialına qiymətlə yanaşı, eyni zamanda bu dövlətin inkişafını təmin edən, haqqında qeyd olunan inkişaf səviyyəsini təmin edən bir dövlət başçısı var. Ölkə prezidenti var. Bu, həm də Azərbaycan prezidentinə olan etimadın bir ifadəsidir. Onun gördüyü böyük işləri olan dəstəyin və təqdir olunmanın bir ifadəsidir. Bunlar çox əhəmiyyətli məsələlərdir. Və hesab edirəm ki, bir daha sülhə sadiqliyi məsələlərinin önə çəkilməsi, regional barışıq məsələlərinin qabardılması, iqtisadi əməkdaşlıq imkanlarının araşdırılıb üzrə çıxarılması, özə yeni iqtisadi imkanların üzrə çıxarılması, enerji təhlükəsizliyi məsələlərinin gündəmə gətirilməsi, Xəzərin deməli, dənizinin enerji imkanlarının inkişafı ilə bağlı o siyasətin dəstəklənməsi, bunlar hamısı, bilirsiniz, bunlar açar sözlərdir. Bunlar o sözlərdir ki, Azərbaycan regionundakı yerini, çəkisini müəyyən edir. Və bu baxımdan hesab edirəm, cənab prezidentimizin o sözlər lap yerinə düşür ki, deyirdi ki, Azərbaycan dünya miqyasında elə də böyük dövlət deyil. Amma sözümüzün mənası və çəkisi böyükdür. Yəni, Birləşmiş Ştatlar kimi nəhəng bir dövlət Azərbaycanın regiondakı sözünün yerini və çəkisini bilir və heç şübhəsiz ki, Joe Bidenin komandası ona çox ətraflı müfəssəl məlumat verib ki, söhbət o Azərbaycandan gedir ki, regional barışın əldə edilməsi üçün ciddi töhfələr verir. O ölkədən gedir ki, tarixi zəfəri imza atıb. O ölkədən gedir ki, onun ordusu dünyanın ən güclü orduları sırasında yer alıb. Və o ölkədən söhbət gedir ki, orada xalq hakimiyyət birliyi var və Azərbaycan xalqı məktubu ünvanladığı Azərbaycan prezidentini bir mənalı dəstəkləyir. İstənilən dünyanın dünya ölkələrinin rəhbərlərindən o rəhbərlərə hörmət və izzətlə yanaşırlar ki, görəndə ki, onun xalqı dəstəkləyir, xalqı arxasında dayanır. Və bu halda hörmət və izzət, rəğbət öz-özünə yaranan məsələlərdir. Və bu baxımdan hesab edirəm ki, Birləşmiş Ştatların prezidenti Joe Bidenin Azərbaycan prezidenti Cənab İlham Əliyev ünvanladığı məktub, bu həm Azərbaycan prezidentinə olan dünyanın fövqəli dövlətinə rəhbərinin ehtiramının ifadəsidir, onun dövlətinə qurduğu idarəsiliyi olan hörmətinin ifadəsidir və Azərbaycanda gedən bütün proseslərin Birləşmiş Ştatların diqqəti nəzərində olduğunun ifadəsidir, eyni zamanda bu prosesləri dəstəklənməsinin ifadəsidir. Və bu bizim üçün bu çox əhəmiyyətlidir, çünki Joe Biden bəyək söylədiyim kimi yanvarın 20-sindən prezidentliyə başlayıb, onun xarici siyasətlər kursunun hansı konturları olacaq, əsas prioritet istiqamətləri nə olacaq, bu kimi məsələ hələ çox da geniş ictimaiyyətə bəlli deyil, amma artıq bəlli oldu ki, fövqəli dövlətin Azərbaycanın regiondakı yerinə, çəkisinə və gördüyü, atdığı addımlara çox böyük diqqəti var, izləyirlər və qiymətləndirirlər. Aydındır. Elman müəllim, bayram ərəfəsində Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev ailəsi ilə birgə işğaldan azad olunmuş ərazilərə səfər etdi. Bəli. Bax, istərdim bununla bağlı da sizin fikirlərinizi bilim. Gönül xan, çox vacib məsələni qaldırdınız. Bilirsiniz ki, ölkə prezidenti cənab İlham Əliyev
dəfələrlə öz çıxışlarında qeyd edir. Eyni zamanda mart ayının 5-də Yeni Azərbaycan Partiyasının 7-ci qurultayında da qeyd elədi ki, biz artıq bir tarixi dövrü başa çatdırdıq. 2003-2020-ci illəri cənab prezident adlandırdı hazırlıq illəri. Və bu illər ərzində bizim qarşımızda dayanan çox sayılı vəzifələr var idi, ancaq onların içərisində bir nömrəli vəzifə bilirsiniz hansı idi? Bu, ərazi bütövlüyümüzün bərpası məsələsi. Bəli. Və bu 44 günlük müharibədə bu vəzifə şərəflə yerinə yetirildi. Deməli, artıq biz yeni tarixi dövrə qədəm qoyduq. Yeni tarixi dövr isə qarşımızda yeni hədəflər müəyyən edir. Və sonda yeni hədəflər hansılardır? Bak, bu sual çıxır. Və yeni hədəflərə gələndə, əvvəlki bir nömrəli hədəfimiz ərazi bütövlüyünün bərpası idisə, yeni hədəfimiz və bir nömrəli hədəfimiz həmin o ərazi bütövlüyümüz təmin olunub, işğaldan torpaqlarımız azad olunub, indi onları bərpa etməliyik. İndi onları qurmalıyıq. İndi onların yenidən qurulmasını həyata keçirməliyik. Onu dirçəltməliyik. Bax, indiki strateji vəzifəmiz, həm də bir nömrəli vəzifəmiz budur. Və bu məntiqdən çıxış eləyərək cənab prezidentin, bilirsiniz ki, işğaldan azad olan ərazilərimizə intensiv səfərlər reallaşmaqdadır və mart ayının 15-də cənab prezidentin Füzuliyə səfəri oldu, işğaldan azad olmuş Füzuliyə rayonuna səfəri oldu, Xocavənd rayonuna səfəri oldu və oradan isə Qarabağın incisi Şuşa şəhərinə səfəri oldu. Yeri gəlmişkən, mart ayının 16-sında bu səfər reallaşdı və bundan öncə isə bir dəfə də yanvar ayında bu səfər olmuşdu. Sadəcə ikinci səfərdir. Və bu səfər bir daha onu göstərdi ki, qarşımızda dayanan yeni strateji vəzifənin icrası labüddü, o reallaşacaq. Bu 100%-lik məsələdir. Və ilk növbədə bunu həyata keçirmək üçün bir neçə deməli, vacib komponentlər var. Birinci vacib cəhətnət. Yəni, çox böyük, iri miqyaslı bir vəzifədir, nəhəng bir vəzifədir. Bu asan məsələ deyil. Bu, bir evin bərpası deyil, bu, bir körpünün bərpası deyil, bir klubun və ya xəstəxananın tikilməsi bərpası deyil. Bu, tamamilə dağıdılmış şəhərlərin bərpasıdır. Yerlə yeksan edilmiş kəndlərin bərpasıdır. Bütün infrastrukturun bərpasıdır. Həm də yerində 21-ci əsrin şəhəri sanılır. 21-ci əsrin kəndi sanılır. Yəni, ağıllı kəndli, ağıllı şəhər layihələri həyata keçirilir. Çox nəhəng, iri miqyaslı layihələrdən söhbət gedir. Və onun həyata keçiriləcəyinə heç kimin şübhəsi yoxdur. Bunun səbəbilisi nə ilə bağlıdır? Bunun birinci səbəbi onunla bağlı ki, ortada siyasi iradə var. Bəli. Ölkə prezidenti Cənab İlham Əliyev həm Azərbaycan xalqına, həm də beynəlxalq ictimaiyyətə bəyan edir ki, biz bütün ermənilərin vandalcasına, barbarcasına məhv etdiyi, dağıtdığı o şəhərləri, kəndləri tam bərpa edəcəyik. Onun yerində yenilərini yaradacaq. Bəli. Yəni, siyasi iradə ortadadır. İkincisi, iqtisadi potensialımız buna imkan verir. İqtisadi gücümüz buna imkan verir. İlkin olaraq 2,2 milyard manat 2021-ci büdcəsindən bu məqsəd üçün ayrılıb və yəqin ki, bu ilkin ayrılmalardır və növbəti mərhələ daha əlavə vəsaitlər ayrılacaq. Eyni zamanda dövlətimizin rəhbəri qeyd etdi ki, biz Şuşa şəhərini təkcə Azərbaycanın deyil, dünyanın ən gözəl şəhərlərindən birinə çevirəcəyik. Birincisi, Allah-u Teala özü Şuşaya o gözəlliyi verib, onun təbiətini verib. Cənab prezidentin bir sözünü yəqin ki, xatırlayırsınız da o səfər zaman. Dedi, Şuşadan ayrılmaq çox çətindir. Biz indi Bakıya gedirik. Bura gəldim, buradan ayrılmaq çox çətindir. O qədər gözəl havası var, o qədər mühitin aurası o qədər gözəldir ki, oradan ayrılmaq belə çətindir. Və cənab prezidenti, biliriz ki, ölkəmizin birinci vitse-prezidenti, hörmətli Mehriban xanım Əliyeva yanında idi, birlikdə onu müşahidə edirdi, birlikdə getmişdi. Eyni zamanda qızları Leyla xanım Əliyeva da bu səfərdə iştirak edirdi. Və bu səfər həmin haqqında bəhs etdiyimiz strateji vəzifənin həyata keçirilməsi baxımından bir neçə mühüm, əhəmiyyətli addımlarla yadda qaldı. Hansı addımlardır bunlar? Birinci növbədə məhz martın 15-dən başlanan, Füzuliyə başlanan bu səfər çərçivəsində Füzuli-Hadrut 13 kilometrlik 4 zolaqlı deməli, yolun təməl qoyma mərasimi keçirildi. Deməli, Füzulidən Hadruta qədər 4 zolaqlı ən müasir yol çəkiləcək. Bilirsiniz ki, 30 il ərzində düşmən bu torpaqları işğalda saxlamışdı. Hətta ermənilərin yaşadığı kəndlər var. O kəndlər özü bərbad vəziyyətindədir. Heç bir yolları yoxdur. Amma cənab prezident indi qısa müddət ərzində 13 kilometrlik yol çəkiləcək Hadruta qədər.
Bəs ondan sonra, ondan sonra hansı addımlar atılır? Ondan sonra deməli Bəzdədən Ağdama yaxın zamanlarda yolun çəkilişinə başlanacaq. Bu da strateji əhəmiyyətli bir yoldur. Bəzdədən Ağdama qədər. Bundan savayı Füzulidən gəldi, çıxdı Harut'a. 113 kilometr yol. Bundan kifayətlənmir. Harut'dan gəldi Cəbrayla. Yol gəlib Cəbrayla çıxır. Ondan sonra Şükürbəyliyə gəlib çıxır. 43 kilometri yoldan söhbət gedir. Füzulidən başlandı, Harut'a gəldi, Harut'dan Cəbrayla, Cəbrayıldan isə deməli Şükürbəyliyə gəldi, çatdı. Düzdür? 43 kilometri yoldan söhbət gedir. O Şükürbəyliyə gəlib çatdıqdan sonra baxacaqsınız ki, yenə yekunlaşmır. Gəlib birləşir hansı yolla? Hacqabul yolu. Hacqabul yolu oradan da ta Zəngəzur Zəngəzur dəhlizinin avtomobil yolu ki yoxdur. Onunla birləşir. Deməli, söhbət gedir Hacqabul, İcivan, Hacqabul, İcivan və Zəngəzur, deməli, o Zəngəzurdan, dəhlizdən keçməli avtomobil yolu. Və bütün bu yollarla yanaşı biliriz ki, eyni zamanda Füzulidən Şuşaya yol çəkilir. Bunlar çox strateji əhəmiyyətli yollardır və nəticə itibarilə yol bir mədəniyyətdir. Yol, bilirsiniz, yol hər şey deməkdir. Bircə yol olmayanda digərlərindən danışmanın heç mənası yoxdur. Ta ki, yol yoxdursa, hansı xəstəxanadan söhbət gedə bilər, hansı məktəbdən söhbət gedə bilər, əgər yol yoxdursa, hansı mədəniyyət ocağından söhbət gedə bilər. Yol bir mədəniyyətdir, yol həyatdır. Və bu yolların çəkilməsi, haqqında bəhs etdiyimiz yolların çəkilməsi Qarabağın, bilirsiniz, o infrastrukturunun formalaşması üçün, həm də 21-ci əsrin infrastrukturundan söhbət gedir, formalaşması üçün müstəsna rol oynayacaq. Və Cənab Prezidentin bu səfəri zamanı belə çox mühüm addımlar atıldı, çox mühüm işlər görüldü. Və bunun ardınca isə, bilirsiniz ki, ölkə prezidentinin Xocavəndə səfəri oldu və Xocavənddə, deməli, ölkə prezidenti bu səfərləri zamanı ermənilərin o kəndlərdən keçərkən avtomobili özü idarə edir və kəndlərdən hörmətli Mehriban xanım da yanında əyləşir və birlikdə o səfəri həyata keçirərkən özü, deməli, çox geniş şərtlər verir. Həm də birinci, dövlətin birinci şəxsinin dilindən səslənir ki və göstərilir ki, ermənilər necə vandal hərəkətləri törədiblər. Özünün söylədiyi kimi sanki bir vəhşi qəblə gəlib ərazilərdən keçib. Hər şeyi darmadağın ediblər, hər şeyi məhv ediblər. Həm də bu fikirdə səsləndirir ki, Cənab Prezident, bu müharibə dövründə olmayıb. Müharibə başa çatdı, işğal etdilər. İşğal etdikdən sonra Azərbaycan kəndlərinə, şəhərlərinə o az yalavac, o qəblələr kimi soxulublar. Sanki bunlar zombidirlər. İnanın ki, onlar zombi kimi davranıblar. Qabağına nə çıxır, hər şeyi məhv edirlər. Və Cənab Prezident həm də bunların görüntülərini yaradır və çox maraqlı, çox əlamətdar bir neçə hadisəni mən hesab edirəm ki, beynəlxalq ictimaiyyətin nəzərinə çatdırdı. Bu da nə ilə bağlıdır? Söylədi ki, 67 məscidimiz olub bu ərazidə, onun cəmisi ikisin yarı dağılmış vəziyyətdədir. 65-in tamamilə dağıdıblar. Bu, bəlli məsələlərdir. Bunu dünya ictimaiyyətində çatdırıb. Amma hər zaman bizi ittiham edirlər ki, güya biz xristiyan məbərlərini dağıtmışıq. Cənab Prezident Xocavənddə, orada Hünərli kəndində Alban, bizim uydu qardaşlarımızın yaşadığı, deməli, tikdiyi, onların istihar etdiyi Alban məbədinə daxil oldu. Alban məbədini nə günə qoyublar ermənilər? Özünkləşdirmək istəyiblər, sonradan erməni yazıları yapışdırıblar ora, tarixi saxlaşdırmaq istəyiblər. Yaxşı, bu sizin məbədisinizsə, bu erməni məbədisinizsə, bəs onu niyə tövləyə çevirmişsiniz? Bir zibilxanəyə çevirmişsiniz, bütün o kadrları, bütün dünya onu gözdü. Bu, onların xristiyan abidəsinə olan münasibət. Tux kəndində də eyni hadisə. Orada da bir Udin, bir Alban məbədi, onun da başına nə oyun gətiriblər? Yəni, bunu göstərir ki, bir də onu göstərir ki, bu erməni abidələr deyil. Erməni abidəsi olsaydı, ona münasibətdə belə həqarətli, belə alçaldıcı davranış olmaz. Yəqin ki, orada da donu saxlayırlar, heyvan saxlayırlar, qoyun saxlayıblar. Yəni, bunlar hamısı göz qabı, bir tövlə kimi istifadə edirlər. Bunlar hamısı göz qarşısındadır. Ona görə də hesab edirəm ki, bu səfər çərçivəsində həm də o bəlli oldu ki, ermənilərin bir daha beynəlxalq ictimaiyyətə əsr xisləti bəlli oldu ki, söhbət təkcə müsəlman abidələrindən getmir. Eyni zamanda bəşəriyyətin xristiyan abidələrində başına onlar faciə gətiriblər və bir barbar, bir vandal kimi onların münasibətdə davranıblar. Elman müəllim, indi isə istərdim Rusiya qazının Azərbaycan ərazisindən keçməklə Ermənistana ötürülməsi, müvəqqəti verilməsi ilə bağlı sizin fikrinizi bilim. Buyurun. Və
Bəli, bu bu günlərdə baş vermiş hadisədir. Bilirsiniz ki, deməli Rusiya tərəfi ilə Azərbaycan tərəfi bizim müvafiq enerji qurumlarımız arasında əldə edilmiş razılaşmaya əsasən deməli Şimali Qafqaz, Zaqafqaziya kəməri, qaz kəmərində təmir işləri gedir. Və həmin kəmər vasitəsilə, yəni Şimali Qafqaz, Zaqafqaziya həmin o qaz kəməri ilə Rusiyadan deməli Ermənistana qaz ötürülürdü. İndi isə həmin kəmərdə təxminən 3 həftəlik işlər var. 3 həftəlik təmir işləri var və bu halda Rusiya tərəfi, Azərbaycan tərəfinə müraciət edib ki, belə olan vəziyyətdə bu 3 həftə ərzində qazın ötürülməsi məsələlərində Azərbaycan öz dəstəyini versin. Bu, Azərbaycan tərəfi də müsbət reaksiya verib. Bunun böyük mənası var. Mənası nədən ibarətdir? Mənası ondan ibarətdir ki, deməli, əslində Ermənistan Azərbaycansız yaşaya bilməz. Azərbaycanın, həm də bunu ifadə edir ki, Azərbaycan regional əməkdaşlıqda maraqlıdır. Azərbaycan istəyir ki, artıq müharibə başa çatıb, yeni dövr başlanıb və bu yeni dövrdə Ermənistan da bizim əməkdaşlıq etdiyimiz tərəflərdən biri olsun. Umu küsüyü qaldı tarifdə. Bundan sonra Ermənistan nicat yolda əməkdaşlıqdan keçir. Həm də biz Rusiyada bir mesaj verdik ki, bəli biz o qədər əməkdaşlığın olmasında maraqlıyıq, o qədər sülhün və təhlükəsizliyin formalaşmasına maraqlıyıq ki, söhbət Ermənistan hakimiyyətindən getmir. Söhbət erməni xalqının qazla təhsilatından gedir və belə olan vəziyyətdə Rusiya tərəfinin bu xahişini biz yerinə yetiririk ki, yaxşı məhdud zaman çərçivəsində bu reallaşsın. Bu bizim deməli, mövqeyimizdir. Bir daha bütün dünyaya nümayiş etdirdik ki, biz yeni səhifə açırıq, biz umuksunu qoyuruq kənazda, yeni səhifə, yeni əməkdaşlıq səhifəsi başlansın və bu istiqamətdə də biz addımlar atırıq. Bəzi siyasi dairələr çalışır da buna başqa rəng versinlər, amma bunu başqa cür yozmağa mənası yoxdur. Azərbaycan dövləti sülhə, əməkdaşlığı hazır dövlətdir və haqqında bəhs olunan hadisəyə də bu prizmadan qiymət vermək lazımdır. Elman bəyim, təşəkkür edirəm sizə, çox sağ olun. Bir daha bayramınızı, Novruz bayramınızı ürəkdə təbrik edirəm. Təşəkkür edirəm, mən də sizi, kollektivinizi, bütövlükdə xalqımızı, əziz bayramımız, Novruz bayramının münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Hər birinizə möhkəm can sağlığı arzulayıram. Təşəkkürlər. Hörmətli televiziya tamaşaçıları qeyd etmək istərdim ki, bugünkü efirimizin qonağı, Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının üzvü, siyasi elmlər doktoru, professor Elman müəllim Nəsirov idi. Bir daha sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, bizə ayrılan efir vaxtımız sona çatdı. DTV Aktualı izlədiniz. Sağ olun.